Axşamınız xeyirli olsun, hörmətli futbol sevərlər. Futbol saatında xoş gördük. Bu saatımızı da Azərbaycan futboluna həsr edəcəyik. Topaz Premier Ligasında Neftçi daha bir sindromu qırdı. Xəzər Lənkəranın ardından Flagman Qarabağı da məğlub etməyi bacardı. Xəzər Lənkəranda durum ağırlaşmağa davam edir. Azal isə növbəti qələbəsini evdə qazandı. Eyni zamanda Rəvan Qəbələ maçına yer ayıracaq. Bunlardan danışacaq, hakim qərarlarını müzakirə edəcəyik. Təbii ki, qonaqlarımla birgə, qonaqlarımı sizlərə təqdim edim. Artıq bizim daimi qonaqlarımıza çevrilən beynəlxalq dərəcəli hakimimiz Tahir Süleymanov yenə bizimlə birgədir. Xoş gəlmişsiniz Tahir bəy. Hər vaxtınız xeyir olsun. Sumqayıt Futbol Klubunun baş meneceri Ceyhun Sultanov. Ceyhun, bir daha salamlayıram. Xoş gəlmişsin. Və Xəzər TV-nin əməkdaşı, şərhçisi Ceyhun Rızaev. Ceyhun, səni də salamlayıram. Qeyd etdiyimiz kimi, Topaz Premier Ligasında turlar davam edir və bu turda da gözlənilməz nəticələr oldu. Sözsüz ki, mərkəzi maçdan başlayacaq. Neftçi Qarabağ görüşü idi bu və Əsgər Abdullayevin rəhbərliyi altında Neftçi ikinci qələbəsini qazandı. Maç başladı. Neftçi Qarabağ maçı və biz məmnuniyyətlə bu maçı sizin nəzərinizə çatdırırıq. Razbalov cəbədəşin küncündə atadır. Zərbə lazımdır. Əfran uzatma. Amrallahdı top dirəkdən döndü səhvlərsə mənim. Və qapı zərbəsi olacaq. Əfran iki hərəkətlə yerdə qoydu əvvəlcə. Məğlub etdi deyərdə mənim bu qarşılamada. Şeyşindən qavaqlayıb Ruslanı. İndi Şeyşəsən qapı boşdur. Boş qapıya. Qapıda yandan keçir. Combinho. Açığı bax biz sənə qeyd etdik. Çox gözəl ötürməli qırqlar oyundan gələn vəziyyətində nə hesabı açmaq olar, açır da amma yenə oyundan gələn vəziyyət. Offside, offside, offside. Burada yenidən indi görərək siz təkrarda nə cür offside olur. Bizim durduğumuz yerdə bu müəyyənləşdirmə əlbəttə çox çətindir. Ümumiyyət demək də mümkün deyil. Harada olduğunu ötürmə anında amma İlqarın hərəkətləndiyini gördüm. Diqqət yetirək. Fikir ver. Fikir bir əl irəli. Yaxşı qəbul elədi topu. Elşan Abdullayev dəstək verir. Sol cinahda Ruslan Qurbanov qəbul elədi Ruslan topu. Qarşısında müdafiəçi Ruslan yerlə zərbəsi və Şeyhçi bu dəfə sağ ayağı. Orada Ramos mani olur. Qaçdı oradan Rəhman Acıyev və gol! 1-0! Oyuna yaraşan çox gözəl bir gol. Rəhman Acıyev oyunun 65-ci dəqiqəsində mükəmməl zərbə ilə hesabda öndə keçirir Neftçini. Şeyh sadəcə yerindən tərpənmədi. Yəni, sol ayaqla zərbəsi uzaq küncə qayıdır. Top İlqar Qurbanov özünü yetirmişdi az qala, amma özünü yetirə... Neftçi başmağa çalışır Neftçi. Ruslan Qurbanov mərkəzə bomboşdu Elşan Abdullayev. Elşan Abdullayev ikinci qola gelir. Elşan Abdullayev ikinci qola gelir amma... Ömər Paşayev maçı bitirir və Neftçi Qarabağı bir süre hesabı ilə məlumiyyətə uğradır. Bəli, Neftçi qələbə qazandı. Uzun müddətdir ki, Qarabağı məğlub edə bilmirdi. Rızaevlə başlayacağım. Nələri xüsusi qeyd edə bilərsən bu oyunda? Hər halda Əsgər Abdullayevin gəlişindən sonra ikinci qələbə və yetəri qədər diqqət çəkən qələbə nizamlı oyun və iki önəmli rəqib üzərində qazanılan üç xal. Başlayaq ondan ki, doğrudan da Neftçi komandası çox önəmli xal qazandı. Samir Əliyevin dövründə komandanın psixoloji durumu qaydasında deyildi. Çünki Samir Əliyevin təcrübəsiz olması, bəzi oyunlardan sonra mətbuat konferansında futbolçularını ittiham eləməsi, qışda onların bəzilərini göndərəcəm deməsi hiss olunurdu ki, komandada ab-hava yaxşı deyil. Yəni, istər futbolçularla baş məhçi arasında, istərsə də ki, baş məhçinə rəhbərliyi arasında. Əsgər Abdullayev gəlindən sonra nəyi dəyişdi? Əslində, çox ciddi bir şey dəyişilməz. Sadəcə, oyun modelində bəzi dəyişikliklər oldu. Deyək ki, Rəhman Acıyev dayaq yarımdafiəçisi mövqeyində oynayırdı Samir Əliyevin vaxtında. İndi isə Rəhman Acıyevi sola keçirdi. Ortada isə iki döyüşkən və dağıdıcı dayaq yarımdafiəçisindən istifadə elədi Ramos və Kovaya'dan ki, bu da Əsgər Abdullayeva xas bir üslubdur. Yadınıza gəlirsə, ötən verilişdə qeyd elədim ki, mən şəxsən, Neftçi iç qolu vurandan sonra Əsgər Abdullayevin rəhbərliyi altında demək olar ki, heç bir oyunu məncə uduzmayacaq. Ən yaxşı halda heç çəkər və bu oyunda onu göstərdi. Neftçi ilk hissədə sadəcə Qarabağı dayandırma barədə düşünürdü. Qarabağ, məncə Qurbanov burada çox önəmli bir gediş eləmişdi. Maksim Medvedyevi solda atmaqla İlqar Qurbanovu sağa keçirdi. Mən şəxsi fikrimi bildirim, bunu nəyə görə elədi. Məncə Ailton
Ayrton'un hücuma alıda olmasını nəzərə alıb, İlqarın da hücuma meyilli reydlərinin çox olmasını nəzərə alıb, İlqarı sağa qoydu ki, İlqar həmin cinahdan hücumlar bəli təşkil etsin və Qurban Qurbanovun da bu addımı tutdu. İlk hissədə 3 gol vəziyyəti oldu. Birində Əfranın dirəyi, birində İlqar ofsayda düşdü və ikincisində isə o yəqin ki müzakirə edəcək İlqarın təmiz vurduğu gol hakim səhvi almadı və Maksim Medvedev solda oynamaqla nəyə hesablanmışdı. Son dövrlər Elşan Abdullayev və Fəhmi Muradbəyli ikisindən biri oynamalıydı sağda və onlar da ikisi də çox formadadır. Maksim də birə-birlərdə çox güclüdür və onları dayandırmaq üçün. Ümumi götürəndə Qarabağ tam heyətlə oynamadı, yarım eksperimental heyət idi. Almeyda, Qara-Qarayev, Rəşad Sadıqov oynasaydı nə olardı? Məncə Qarabağ bu oyunu uduzmazdı, mən elə fikirləşirəm və qalib gəlmə şansı daha çox olardı. Ümumi götürəndə isə təbii ki Neftçiyə təbrik düşür bu qələbə münasibətilə. Sultanov, olub mu belə bir məqam sənin karyeranda ki, sezonun ortasında qəfil baş məşqçi dəyişikliyi baş verib? Olub mu belə bir şey? Olub, 2006-cı ildə. Kim gedib, kim gəlib? Qısa sual verir. Əsgər Abdullayevin yerinə Böyük Ağa Hacıyev gəlmişdi. İlk addım nədən ibarət olur adətən baş məşqçilər belə eləyəndə və yaxud sənin dövründə nəyi dəyişməyə çalışdılar? Mən bildiyim dövrü çempionluq yaşadı sən. Bakının nəzərdə tutursansa 8 oyun ardıcıl qələbə və çempionluq. Həqiqətən maraqlı bir məqamdır. Ardıcıl Neftçi də qələbələrə gedir. İndi sonunu bilmirik hələ. Nəyi dəyişməyə çalışmalıdır baş məşqçi ilk belə məqamda gəlirsə komandaya? Ən azından baş məşqçi dəyişikliyi olursa istər istəməz birinci, ikinci, üçüncü oyunlarda effekt olur. Futbolçular özlərini göstərirlər, əzimkar ki, təzə yeni məşqçidir, nəsə dəyişiklik olacaq. Amma ən azından həmin o effekti axıra qədər saxlamaq çox çətindir. Bu oyunları Rəvanda dəyişiklik oldu, görürsünüz, Sumqayıtda dəyişiklik oldu, Neftçidə dəyişiklik oldu, hamısı yüksəlişə getdi və həmin o tempi saxlamaq çox çətindir. Mənə elə gəlir ki, Əsgər Abdullayev də təcrübəli məşqçidir. Bu tempi saxlamaq üçün ona bildiyimə görə deyiblər ki, gəlmə mütəxəssis olacaq, amma hər halda özdə neçə dənə də məşqçilər var ki, seyahlarında ki, Neftçiyə gələcək. Bəs əgər Əsgər Abdullayev bu günləri eyni Uduş qələbə seriyasını sona qədər aparsa və bundan sonra məşqçi dəyişikliyi olacaq yoxsa, onu mənə maraqlıdır. Açıqlamalar onu göstərir ki, Tahir Bərk, yəni Ceyhun Sultanovun vurguladığı məqam yaşanacaq, çünki bir daha sual verilib Çingiz Abdullayevə və bildirib ki, baş məşqçi dəyişikliyi yaşanacaq. Yəni sezon sonunda təbii ki, Əsgər Abdullayev işdən çıxarılmayacaq, Neftçidə çalışmağa davam edəcək, amma baş məşqçi dəyişikliyi gözlənir. Bu fikrə münasibətiniz ümumiyyətlə Neftçinin indiki durumunda nə dəyişib? Neftçinin yüksəlişi aparan məqamlar nədən ibarətdir? Biz Neftçi ilə bağlı fikirlərimizi hər zaman bildirmişik və dəfələrlə mən çox sevinirəm ki, futbol saatında gedən bütün analizlərə söykənən fikirlər hamısı özün doğruldub və təəssüflə bildirirəm ki, Avroliqada təki doğrulmayaydı, bizim fikirlərimiz yanlış olaydı, amma Avroliqada da komandalarımızın əsasən qəbələrinin çıxışında bildirdiyimiz fikirlər də özünü tam 100% doğrultdu. Bir qədər fərqli yanaşmaq istəyirəm. Əsgər Abdullayevdən, futbolçulardan danışıldı burada. Ümumiyyətlə, məşqçilərin dili ilə desək, məşqçi fəlsəfəsi başqa bir məsələdir, klub strategiyası başqa bir məqamdır. Ceyhun bəydən, Sultanovdan soruşduz məşqçi dəyişikliyi. İstənilən məşqçiyə gəldiyi anda nə lazımdır, nəticə lazımdır. Yəni, məşqçi fəlsəfəsi bunun üzərində qurulur. Amma klub strategiyası nə deməkdir? Klub həmi bugünkü nəticəni fikirləşməlidir, həm də perspektivə sökənən komandanın, klubun daha doğrusu gələcəyini fikirləşməlidir. Bu məqamı niyə xüsusi mən vurgulamaq istəyirəm? Neftçinin bir problemi yox idi. Əsgər Abdullayev əgər bilsəydi ki, indiki Neftçinin potensialı yoxdur, o öz təcrübəsi ilə ümumiyyətlə Neftçini qəbul etməzdi baş məşqçi kimi. Bir məna aldı. Mən sizə heyəti açıqlamaq istəyirəm ki, yerli futbolçular ki, 2010-2011-ci ildən Neftçidədir və hazırlanırdı bugünkü gün üçün və sabah üçün. Elşən Abdullayev, Məqsəd İsayev, Fəhmi Muradbəyli, Rahil Məmmədov, Samir Məsimov, Kamal, Emil Balayev Almaniyadadır. Məqsəd İsayev qeyd etdi, Araz Abdullayev onlardan öncə, Cabir İmamverdiyev, Ruslan Qurbanov və bunlara qoşulan
Agil Məmmədov, Rəhman Hacıyev və hal-hazırda Neftçidə olmayan Mirsin Seydov, Elvin Yunusov, Emin Mehdiyev, Nizad Qurbanov və s. Bunlar artıq heç bir fikir verirsinizmi? Legioner futbolçu adı çəkmədim. Hamısı potensiallı futbolçudur və artıq 20-yə yaxın ad çəkdim. Bu artıq komanda deməkdir. Bunlar illərlə Neftçidə gənc futbolçulara ötən veriliş Ceyhun Zayev xüsusi bunu vurguladı və doğru da vurguladı ki, gənc futbolçulara hər zaman önəm verib və hətta Böyük Ağaziyev baş məhçiliyi dönəmində, həmin dönəmdə Təral Əhmədov da, Kemal Qüliyev, Bəxtiyar Musayev da bizimlə bir yerdə idi. İnandırım sizi, klub rəhbəri ilə bir yerdə bizim çox məhçilərlə müzakirəmiz olurdu. Biz təlim məhç toplanışına, Ceyhun Sultanov bilir, 22-25 əsas heyətdə futbolçu olurdusa, biz 32-35-ə yaxın futbolçu aparırdıq və həmin dönəmdə də bu futbolçuları biz o komandada yetişdirməklə Flavinyonun, Vobayın, digər futbolçuların yanında, Mitreski, Cardozo'nun ki, bunlar sabahın Neftçi üçün hazırlansın və Neftçiyə gələn futbolçular Melli, Jairo, Ailton, Peskovic, Məhəmməd Qurbanov, Anieti və Qarabağdan görüşdə də bu futbolçulardan yeganə Melli və Ailton heyətdə idi. Qalan digər futbolçular idi ki, onlar artıq gənc olmaqları yanaşı bir çoxları çox potensiallı futbolçulardır və bir daha vurladığım kimi keçmiş məşqçilər korpusunun əməyini mən itirmək istəmirəm. Çünki 3-5 günə fiziki hazırlığı bərpa etmək mümkün deyil. Komanda hiss olunur ki, Azərbaycan səviyyəsi üçün fiziki baxımdan hazırdır. Yəni, əsasən psixoloji yük düzəltdir. Psixoloji və taktiki məqam. Taktiki məqam. Əsir Ablayevin dəyişdiyi budur, eləmi Tahir bəy? Və burada da qeyd olundu, heç vaxt futbolçunu günahlandırmazlar. Klubda olan proseslərin son açıqlamaları nə olurdu? Futbolçular günahlandırılır. Amma xüsusi bir məqamı vurgulamaq istəyirəm. Əsgər Abdullayevlə bağlı bu işi davam eləsin. Amma Elşin Abdullayev kimi son dərəcə perspektivli, super bir futbolçu və eyni zamanda xarakterli, çox gözəl bir xarakterə malik futbolçunu mən doğrusu onun əlavə vaxtda oyunun axırında Tahir bəy, onu bir sizin fikrinizi məsələn soruşaq, təbii ki, bizim üçün də qaranlıq qaldı. Siz necə düşünürsünüz? Yəni, nə idi bu dəyişikliyin kökü? Oyundan sonra yayıncı kanalda, canlı yayında Əsgər Abdullayev bu barədə sual verirlər. Əvvəl deyir ki, futbolçunun başında problem var idi. Sonra deyir ki, yox, bu taktiki gediş idi vaxt uzatmaq üçün. Sonra dedi ki, onun boyu balacadır deyən, mən daha hündür boy futbolçu bıraxdım. Əvvəl ondan başlayaq ki, Elşən meydandan çıxanda soruşublar ki, bizi zədələmişsən, problemim var, deyib ki, yox, problemi yoxdur. İkincisi, balaca boydursa, Elşəndən eyni boydur və ondan daha bəstə boy. 3-4 futbolçu adı çəkə bilərəm. Rəhman Hacıyev, Erik Ramız və s. və ilaxır, Fəhmən Murad Bəli demək olar ki, eyni boydadırlar. Əvəzləmək isə başqa futbolçu meydana bıraxmaq, hündür boy futbolçu bıraxmaq istəyirsənsə, ümumiyyətlə son 3 dəqiqədə mən başa düşmədim. Bu, yəni bir futbolçuya qarşı terrordur məşqçi tərəfindən. Yəni, bu Əsgər Abdullayevin əslində insani keyfiyyətlərini göstərir ki, Əsgər Abdullayevin insani keyfiyyətləri yoxdur. Futbolçunu ikinci sənə meydana buraxıb, onu təzdən əvəzləmək bilsin nə deməkdir, futbolçunu təhqir eləməkdir. Və Elşin Abdullayev da məşqçiyə təhqirlə cavab verdi. Birbaşa paltar dəyişmə otağına yollanmaqla. Mən Elşinə üzümü tutub deyirəm ki, qardaş, 20 yaşım var və həqiqətən istəyirəm futbolçunu. Ümumiyyətlə, Elşin bu oyunda əsas heyətdə meydan çıxmalıdır. Bilirsiniz niyə görə? Çünki Lənkərandakı oyunu o qazandırdı Əsgər Abdullayevə. O qazandı, bu bir. Sən həmin oyunu ən yaxşı oyunçusunu meydanda sonradan buraxırsan və dərhal da sonra əvəzləyirsən. Qardaş, sən başı aşağı salın, yəni Əsgər Abdullayev və s. Neftçidə gəldi, gedərdi, sən isə hələ 10-12 il Elşən Azərbaycan futboluna xidmət edəcəksən. Bir də Elşən, yəni futbolçunun əksəriyyətindən fərqli olaraq çox ədəb ərkanlı, mərifətli uşaqdır. Yəni belə jurnalistə müsahibə verəndə belə utana-utana, çəkinə-çəkinə verir. Bu cür futbolçular daha tez sına bilərlər. Buyurun, Tahir bəy, nə sizə verirsiniz? Bu cür amillər nəzərə almalıdır. Bəli, buyurun. Mən doğrusu qeyd olundu, çox danışmaq istəmirəm bu məqamdan. Əsgər Abdullayevdən gözləmirdim, üstə gəldi Elşin Əzərbaycan. Mən amma gözləyirdim, dəfələrlə bunu edir. Meydana çıxan kimi, onun təcrübəsi, yəni məşqçi təcrübəsi deyim bəy, bunu mən vurgulamaq istəyirəm və Elşin də çıxan kimi də şeyhlə təkbədəyə çıxdı, yəni oyuna da... Məncə bu artıq məşqçilik keyfiyyəti ilə yox, insani keyfiyyətdən əlavə bir şeydir. O ki, qaldı futbolçu dəyişməyə, 90 dəqiqə meydanda olan Rəhman Hacıyev, Fəhmin Murad Bəli, Elşin Abdullayev elə tip futbolçudur ki, solda, sağda, meydançanın mərkəzində eyni səviyyədə çıxış edə biləcək futbolçudur və klub
məşqçi məqamına toxunuram. Bilməyənlər də bilsin, bu futbolçularla bizlər müqavilə bağlamışıq və vaxtilə o dönəmdə klub prezidenti Sadıq Sadıqov da xüsusi olaraq bu futbolçuları diqqətdə saxlayırdı və Elşən Abdullayevin qış dönəmində Sənan bəy müqaviləsi bitir. Bu nə deməkdir? Bu deməkdir ki, artıq Elşən Abdullayevin Neftçidə qalmaq, baxmayaraq ki, Elşən Abdullayev ümumiyyətlə Neftçinin yetirməsi deyil, Interin yetirməsidir, sabahın uzlarında Interdə çıxış edib. Biz onu qazanmaq əvəzinə 60-70% itirirsiniz. Biz onu qazandıq, amma müqabiləsi qışda bitən futbolçu ilə bu cür davranmaq, o 21-dəki çıxışı və qeyd olunduğu kimi Xəzər Lənkəranda möhtəşəm, ümumiyyətlə son oyunları Elşən Abdullayev çox istedadlı futbolçudur. Onu qazanmaq lazımdır, bu addım doğrusu mən başa düşmədim və Elşən Abdullayev da sınmasın. Qəti şəkildə gənc futbolçularla belə davranmaq olmaz, hələ Elşən Abdullayevin gələcəyi qabaqdadır. Sultanov, Qarabağın səhvi nədən ibarət idi? Və yaxud var idi, bəlkə sənə görə yox idi bu səhv? Bu səhv deyəndə ki, Qarabağ məğlub ola bilməz. Futbolda hər şey olur. Qarabağ da o demək deyir ki, daima hər komandanı udmalıdır. Sadəcə oyundur, futboldur. Oyun baxımından düzdür. Qarabağ əvvəlki oyunlara baxanda çox aşağı səviyyədə oyununu göstərdi. Amma yəni deyirəm, bugün Qarabağın birinə oyun uduzmağından demək olmaz ki, Qarabağda nəsə çatmırdı. Ola bilər heyətdə dəyişikliyi var idi. O da təsirini göstərir, istər-istəməz. Rızaev, dəyişikliklər dedi Qarabağda. O dəyişiklikləri müəyyən adlara, müəyyən adların zəif oyununa bağlaya bilərik mi? Məsələn, Michel, məsələn, ondan sonra istəyən, Armenteros olsun, ola bilər, əvvəl yaxşı oynadı, amma bu oyunda alınmadı. Eyni zamanda əvəz etmədən meydana çıxan Pupon və yaxud Qurban-Qurbanovun taktiki dəyişikliyi bəlkə köməyinə çatmadı, onun Maksimlə İlqarın eyni anda oynadılması, cinahlarının fərqli olması. Sənin fikirlərin? Mənim fikirim budur ki, əslində bu məğlubiyyətin həm obyektiv, həm də subyektiv səbəbləri var. Obyektiv səbəbləri odur ki, Qarabağ bütün fikrini Avroliqa, yəni açıq danışaq, bugün Qarabağ üçün Azərbaycan çempionatı bugün üçün, yəni ikinci plandadır. Birinci Avroliqa gəlir və bugün bir Azərbaycan komandası artıq ikinci ildir ki, son tur ərəfəsində qrupdan çıxmaq şansı yaxalıdır. Bu çox böyük uğurdu. Həqiqətən böyük uğurdu. Yəni Qarabağa buna görə alqış düşür, afərin düşür, əmək keçin hər bir kəsə. Və Avroliqaya da fikirlər yönəlinə görə komanda son oyunda Tottenham-lə başa-baş oynamaq, Tottenham-lə 90 dəqiqə mübarizə aparmaq, o cür sürətli, keyfiyyətli futbolçulara qarşı oynamaq, yəni doğrudan da yormuşdu. Bugün bəzi deyə bilər ki, niyə görə Almeida start heyətində başlamadı, Qara start heyətində, Rəşad start heyətində başlamadı, amma bu insanlar doğrudan da Tottenham-da çox böyük güc sərf eləmişlər və gəlir o subyektiv səbəblərə ki, həmin o deyək ki, bugün Michel bəli, Almeidanın 15% deyil. Bugün Pupon Reynaldo'nun 20% deyil. Armenteros zədələnmişdi və zədələndən sonra hələ də yəni zədələnməmişdən qabaq çox yaxşı forma yamışdı. Onu toparlaya bilmir. Amma ki, məsəl üçün, bu oyunda sağ cinahda həqiqətən də İlqar Qurbanovun oyunu, məncə, bu bir daha Prasineskiyə mesaj verdi ki, qardaş, mən milliyə çağırılmalıyam. Bugün İlqar Qurbanov Azərbaycanda ən yaxşı hücuma meyilli cinah müdafiəçisidir. Yəni bunu 90 dəqiqə ərzində bu insanın dala qabaq işləməyinə bir daha gördük. Buyurun, Tahir bəy. Mən Qarabağın bu məğlubiyyətinə qeyd etdiyiniz kimi faciə yox. Neftçi artıq əvvəlki dönəminə qayıtmaq üzrədir və bir qədər əvvəl qeyd etdik. Neftçi həmin neftçi potensialdır, ona imkan verir. Hal-hazırda liderlərlə, elə Qarabağla birinci-ikinci yeri bölüşməli idi. Bir mənalı, yəni bu heyətlə. Çünki bu potensial neftçidə var, bu barədə danışdıq. O ki, qaldı Qarabağa. Mən Qarabağın ikinci heyətlə oynamağını yəni qəbul etmirəm. Millinin futbolçuları damısı Maksim olsun, Elvin, Əfranı, Elvin Yunusov və digər. Amma sırf taktiki baxımdan Vüqar Mustafayev və Mikel və eyni zamanda Pupon qabağda, indi Armenteros da bir qədər hiss olunur ki, zədədən sonra özünə yerə bilmir və Ramosu burada qeyd etmək istəyirəm. Taktiki baxımdan Əsgər Abdullayevin də oyuna hazırlığını, Əsgər Abdullayev iki dayaq müdafiə meyilli istər Ramos və eyni zamanda Kaoya, ikisi də səviyyəli futbolçudur. Və fikir verirsinizmi, bir tərəfdən yaradıcı olmayan Vüqar Mustafayev, Mikel və o bir tərəfdən də Ramos 90 dəqiqə ərzində Kümbi Union-u demək olar ki, arada götürdü və bu baxımdan da hakim səhvləri ilə bağlı fikrimizi bildirəcəyik. Elə o epizodlarla bağlı danışacaq, həmin gedişlərlə bağlı monitor önündə ümumiyyətlə fikirlərin bölüşərsiniz, sizin də müdaxilələrinizlə. Çox qısa bir fasilədən sonra bu oyunda yaşanan hakim qərarları, eləcə də atılan taktiki addımlar, gedişlər barədə danışmağa başlayacaq, şərhlərimizi bildirəcəyik.
Neftçi Qarabağ oyununda yaşanan epizodlara hakim qərarlarına yer ayıracaq, amma ilk öncə taktiki düzülüşlə başlayaq. Tahir bəy, Neftçi bu cür oynayırdı mı və dəyişikliklər nəyə hesablanmışdı? Əsgər Abdullayev ilk növbədə Neftçiyə gələndən barədə söhbət açdıq və çox dayanmaq istəmirəm bunun üzərində. Əsas iki müdafiə meyilli dayaq yarım müdafiəçisinin belə deyim sisteminə keçib və eyni zamanda Cavid İmamverdiyev start heyətinə gətirib və arxada ümumiyyətlə seçimi yoxdur. Mellidir, Aildir, Ailtondur və Məqsəd İsayev də zədəldir. Kamal oynayır o mövqədə və ən önəmli intizamlı müdafiə meyilli deməzdim, çünki Neftçidə elə futbolçular cəmləşib ki, nə Cavidi, nə Fəhmini, nə Rəhmanı, nə Ruslan Qurbanovu imkan, yəni sən məcbur edə bilmərsən ki, müdafiə. Bunlar hücuma meyilli futbolçulardır potensialına görə. Sadəcə intizamlı müdafiə ilə Əsgər Abdullayev hal-hazırda iki oyuna maksimum nəticəni qazanıb və Neftçinin də futbolçularının potensialı Ramosa artıq əvvəlki Ramosa bənzəməyə başlayıb. K-oyunun səviyyəsi var və Cavid elə oyun praktikası yoxdur, formada deyil, amma istənilən halda Əsgər Abdullayev güvənir ona. Tahir bəy, xətləri zəmin qumusu götürək oyuncuların üzərindən. Əsas müzakirə mövzularımızdan biri Elşənin dəyişikliyi oldu. Mənim üçün maraqlıdır, gəlin ekranda göstərək, sona gedək, çünki Cavid Elşən dəyişikliyi böyücüdə bəllidir, yəni mövqələri oxşardır demək olar. Elşən Məhəmməd dəyişikliyi son anda nəyə hesablanmışdı, onu ekranda göstərməyinizi istəyirəm. Bəli, yəni Elşən Abdullayev Cavidin yerinə girdi və fikir verin, 91-ci dəqiqədə Elşən çıxır və Məhəmməd meydançıya daxil olur və bunu bir qədər söhbət etdik. Anlamaq çox çətin idi. Əvvəldə vurguladığım kimi Rəhman var idi, Fəhmin var idi və Elşən Abdullayev də istər bu mövqədə, istər ortada, istər də yəni sağ-solda oynaya biləcək futbolçudur. Sadəcə fikrimi bildirdim, bir daha bildirirəm ki, Əsgər Abdullayevdən gözləmirdim bunu. Elşən kimi futbolçuya qarşı bu hərəkət etmək olmazdı. Keçək digər Qarabağın taktikasından danışaq. Oyuncular bəllidir, yəni Marinaldo oynayırdı, təbii ki, Miguel meydandaydı. Bu taktika ilə oynayırdı mı? Yəni düzgün düzülüş eləmişik mi? Yəni düzülüş doğrudur. Burada yəni düzülüşlə bağlı hər bir problem yoxdur. Mən doğrusu bu oyunda Vüqardan daha çox gənc futbolçu kimi şans verilir. Daha çox şey gözləyirdim və eyni zamanda Elvin Yunusovdan daha çox yəni bu oyunda gözləyirdim. Amma İki futbolçunu sonradan Popon da oyuna daxil oldu 71-ci dəqiqədən. İki futbolçunu mən xüsusi vurğulamaq istəyirəm ki, Mikel və eyni zamanda ehtiyatdan oyuna daxil olan Popon Qarabağın oyun stilinə, Qarabağın bugünkü potensialına mənim fikrimcə ola bilər yaxşı futbolçulardır, amma Qarabağa uyğun futbolçular deyil və sonda da bütün bu proses məğlubiyyətə gətirib çıxartdı. Epizodlar var, indi video təbii ki şəklində. Həmin epizodları biz şərh etməyə çalışacaq. İlk epizoddur Neftçi Qarabağ oyunundan ötürmə anı və burada yan xətt hakimi bayrağını qaldıracaq. Offside göstərilir və qol hesaba alınmır. Təkrarda daha aydın görünər məncə. Burada məncə, belə deyim, çox müzakirəyə ehtiyac da yoxdur və burada epizodu saxlayaq açıq-aşkar. Azacıq geri qayıdaq, zəhmət olmasa. Bunu məncə çox müzakirə etməyək, nəyə görə? Çünki burada açıq-aşkar oyundan kənar vəziyyətdir və köməkçi hakim də doğru olaraq burada... Biz bir daha həmin epizoda bir də stop verəcəyik. Təqmin, bax, ötürmə anı... Bir qədər buraxın zəhmət olmasa, bir qədər də buraxın. Top ayaqdan çıxan anda buraxın. İndi gedəcək, təqmin göstəriləcək həmin epizod. Yəni, burada saxlayaq, yəni açıq-aşkar oyundan kənarı vəziyyətdir və bu epizodda da müzakirəyə elə bir ehtiyac da yoxdur və açıq-aşkar oyundan kənarı vəziyyəti deyil İlqar Qurbanov. İkinci epizodun üstündə daha çox dayanarıq, çünki bu epizod sıradan bir epizod idi. İkinci epizod bir növü həmin epizoda oxşardı, yenə Marinaldonun ötürməsi və
Əfran İsmailov da var burada, onu amma arxadan verə bilər yenə. Təqdim olunacaq. Az sonra 1 saniyə sonra təqdim olunacaq. Yenə də ofsayt göstərilir, bayraq qalxır havaya və İlqar Qurbanovun etirazı məhz bu məqama görə idi. Ötürmə anında burada saxlayaq çox gözəl bir məqamda dayandı epizod və fikir verim. Birincisi köməkçinin mövqeyi prinsipi etibarilə bir doğru. Qədər önə çıxıb, tam doğru saymazdım. Çünki bir qədər bu epizodda... Tarnam 2 metr geridə olmalıdır. Bəli, 2 metr geridə olmalıdır. Son müdafiəsi. Amma mən bu, Ceyhun bəy, əsasən də burada Qarabağın, Neftçinin bu futbolçunu götürürəm. Tamam. Təbiidir ki, son dərəcə mövqeyi səhvdir və... Bir məqamı xüsusi mən vurğuluyum, diqqət ayırım. İlqar Qurbanov pardan çıxır, bu mövqeydən çıxır. Və köməkçi hakimin də gözü önündədir. Və Sənan, bu oyunda Avropanın ümumiyyətlə futbol baxımından bir çox ölkələrində əlavə hakimlərə yer verilmir. Bu görüşdə... Bu görüşdə Blekeri gəlib, ümumiyyətlə Azərbaycandadır, məşhur Avropanın hakimlərindən biri olub, gənc hakimlərin kuratorudur və əlavə hakimlər var. Əlavə hakimlərin olmağı köməkçi hakim üçün nə deməkdir? Bu deməkdir ki, köməkçi hakim ümumiyyətlə qapı xəttinin nəzarətindən bir qədər məsuliyyəti azalır və eyni zamanda bu hissədə, Yəni, cərmə meydançası və bu hissədə də bir qədər məsuliyyətə yüngülləşir. Əsas işi əfsayda baxır. Ümumiyyətlə, köməkçi hakimin bir nömrəli funksiyası burada oyundan kənar vəziyyəti qeydə alınmasıdır. Yəni, budur. Və burada da bir qədər bir geri çəksək, çünki topu artıq ayaqdan çıxmaq anındadır və nə yaxşı ki, Bugün mən mətbuatda oxudum, Hakimlər Komitəsinin sədri Xaqani Məmmədov da bitdi, yəni əladır bu epizod. Yəni burada oyundan kənar vəziyyəti... Səhv olduğunu, yəni həmin qərarda bildirib. Xaqani Məmmədov da bildirib və belə bir oyunda köməkçi hakim bir oyuna... Təsir edə biləcək səhvə verib. Ali təhsil müəllimi bir aylıq... Məvacibini 90 dəqiqədə köməkçi ilə baş hakimi qoyuram bu tərəfə, köməkçi hakim alır. Sənan. Və belə bir handa kobud bir səhvə yol vermək və kim deyirsə ki, bu çətin bir epizod deyil, heç bir çətin epizod deyil və xüsusi olaraq onu vurguladım ki, İlqar Qurbanov demək olar ki, mərkəzdən bura açılır. Rızaev fikir bildirmək istəyir, buyur. İlqarın ilk epizodunda ofsaydı qeydə almaq üçün hakim olmağa ehtiyac yoxdur. Xüsusi təlimlər keçməyə... Paltara döşə FIFA nişanı taxmağa ehtiyac yoxdur. Çox sadə episoddur. Bu da əslində çətin episod deyil və yəni hakimlərimiz buna görə təlim məşq toplanışında nəzəri məşqələr keçirirlər, praktiki məşqələrdə dəfələrlə bunun üzərində işləyirlər. Yəni bu episod mütləq görülməlidir. Bir də biz necədir? Yəqin ki, İlqar oyundan sonra gecə yata bilməyib. Burada deyirlər, ayda ildə bir namaz, onda şeytan qoymaz. Müdafiəçi mövsümə 1-2 gol vurur, ondakı qol sayılmadı. Burada bir məqamı mən bir daha vurğulayım. Ümumiyyətlə, çox vaxt bəhanə gətirmək üçün fikir verin. Burada da köməkçi hakimin bir daha vurguladığım kimi bu rakustan daha gözəl görünür. Gözünün qabağında da İlqar buradan çıxır və burada oyundan kənar vəziyyəti qaldırmağı və top da vaxtında ötürülür və burada Səbrəm Ləmsə Kömbiniyoda onun dostalığını qeyd etmək lazımdır. Mən bir məqamı xüsusi vurguluyum ki, bəhanə gətirmək üçün təkbətək çıxır futbolçu vura bilmir, nə bilim, qapçı topu saxlaya bilmir, 11 vurula bilmir. Mənim qardaşlarım, bu komandalara aid olan məsələdir. Hakimin funksiyası, hərəsinin öz funksiyası var. Futbolçu qol vurdu, vurmadı və yaxud da kim qırmızı aldı, almadı, onun hakimliyə heç bir aidiyyəti yoxdur. Yəni, sən işini gör. AFBA rəhbərliyi, PPR rəhbərliyi bunu xüsusi mən vurğuluyuram və haqqı demək lazımdır. Yüksək səviyyədə hakimlər üçün şərait yaradılıb və bir daha vurguladığım kimi xüsusi qeyd edirəm ki, hətta Avropanın futbolun inkişafda olan ölkələrdə belə əlavə hakimlər təyinat bir çox oyunlara almır və bu da əlavə vəsait deməkdir. Və bugünkü iqtisadi durumda AFBA rəhbərliyi, PPR rəhbərliyi bunu edir.
Və bunun da müqabilində bu tipli bəsit epizodlara mən doğrusu doğru olmalı. Mən bu gün 9 xal öndədilər, 8 xal öndədilər, amma çempionatın sonunda bu səhv olsaydı görəsən reaksiyalar necə olardı Qarabağın, onu da vurğulayım mən xüsusən. Digər epizodlar da var, həmin oyundandı. Nələr yaşanır? İndi az sonra burada bəlli olacaq. Aha, burada sarı vərəqə epizodudur. Mitchell Çobu da oynayır Ailton'a qarşı və təkrarı gəlsin. Bax burada da fikir verirsinizmi ki, ümumiyyətlə Ömər Paşayev əvvəl də qeyd etdiyim kimi Blekerə gəlib gənc hakimdir. Ümumiyyətlə Ömər Paşayevin hakimlik manierasını mən doğrusu qəbul etmirəm. Sanki 45 yaşında hakim də artıq meydançada az hərəkət edir və burada da bir mənalı yəni düşünmədən yəni sarı vərəqə gözü yumulu və özdə iki məqam var burada. Ötən verilişlərdə də biz xüsusi vurğulamışıq. Bir, epizodun özü kobud epizoddur, rəqibə xəsarət yetirə biləcək bir epizoddur, sürüşmə fəndindən istifadə edərək və iki də təhlükəli hücumun qarşısının alınması deməkdir bu. İki faktoru bir-birinin üstünə gələndə bu epizod sarı vərəqənin babası olur, sarı vərəqənin kvadratı olur. Burada bəli, Ömər verdi bu sarı vərəqəni və gənc hakimdə, amma bir qədər pauza ilə verdi. Fikirləşib verdi, sanki köməkçi təcrübəli qapı arxasında olan hakimlər ola bilər, bir məsləhəti ilə verdi. Bu tipli epizodlara dərhal reaksiya göstərməlidir. Amma hakimlik manierasını bir qədər dəyişməlidir. Sanki meydançada gəzişir, hərəkətləri yoxdur, gənc hakimdir. Bir daha vurladığım kimi sanki karyeranın sonudur. Yəni bu baxımdan gələcək oyunlara diqqət yetirməlidir. Xüsusən ilk hakimliyə başladığı vaxtlarında daha çox vəd eləyirdi bu hakim, amma son zamanlarda get-gedə o qazandıqlarını da itirmək üzrədir. Ən zəif hakimlərimizdən biri adlandıradım, halbuki yəni perspektivli deyə göstərilir. Yaxşı imkan verir, bədən quruluşu imkan verir və özlərində hakimlər işləməlidirlər. Və sonuncu, bu oyunda qeyd olunan sonuncu epizod davam işarəsi verir, avantaj verir. Bu epizod verir. Gəlsin mi? Burada bir qədər də izah eləyək. Bunu bir geri çevirin zəhmət olmasa. Bir qədər də buraxaq. Bir mənalı cərmə pozuntusudur. Bir mənalı. Və Ömər Paşayev də burada nə verir? Oyun üstünlüyü verir. Oyun üstünlüyü verir, bəli. Mən sizə sual verirəm. Qarabağ bu oyun üstünlüyündən nə qazanır? Heç nə qazanır. Heç nə qazanır, bəli. Əlverişli qol vəziyyətindən məhrum olur. Və Rəhman Hacıyev hansı mövqeydən qolunu vurdu? Təxmini eyni mövqeydir və nəzərə alsaq ki, Qarabağda da Çumbinyo kimi cərmə zərbələrinin ustası var. Mən burada demirəm ki, bu sarı epizodluq bir qayda pozuntusudur. Verə də bilər, verməyə də bilər, amma sarı yox. Burada oyun üstünlüyü vermək. Rızaev izah eləmək istəyir? Bu epizodda tamamən o qədər gözəl izah elədi. Bu epizodda oyun üstünlüyünə buraxmaq bu epizodu. Hakimlik adına, yəni fiyaskodur. Və o De Blacker-dən adı, o da tribunadan baxıb. Yəni De Blacker yəqin həmin oyundan sonra, bu epizoddan sonra fikirləşib ki, məni niyə Azərbaycana çağırmışsınız buna görə, yəni buna görə gəlin baxın. Oyun üstünlüyü bir halda verilə bilərdi ki, Qarabağın futbolçunun qarşısında bu futbolçu olmayıydı və o təkbətək çıxardı, cərmə meydançasına daxil olan. Yəni qapıya doğru onun getmək imkanı var idi. Amma fikir verin, Qarabağın futbolçularının, Neftçinin futbolçularının durumu tam şəkildə Qarabağı bağlayıblar və bu futbolçunun da yeganə fərdi ustalıq sayəsində rəqibi keçə bilər. Bu da oyun üstünlüyü var, 3 rəqibi var. Bu da oyun üstünlüyü demək deyil. Dərhal epizod saxlanılır, cərmə zərbəsi verilir buradan və bu epizoddan da təxmini bir 20-25 metr məsafədir və birbaşa da Qarabağın imkanı olur cərmə zərbəsindən istifadə eləməyə. Yəni bu oyun üstünlüyü prinsipindən istifadə olunması Qarabağın xeyrinə yox, əleyhinə olan məqamdır və gənc hakim kimi də gələcəkdə bu tipli məsələlərə diqqət yetirməlidir. Bunu ona görə biz izah edirik ki, tənqid məqsədi üçün yox Sənan bəy, hakimlərimizin daha tez inkişafı üçün, çünki hakimlik faktoru futbolun inkişafında çox böyük rol oynayır və bu tipli epizodlara da hakimlər daha doğru diqqət yetirməlidir. Tahir bəy, yəni qeyd etdiniz tənqidlərdən
qeyd etdiniz. Biz istər ən yaxşı hakimimiz olsun, Əliyar Ağayev olsun, onu da istədiyimiz episodlarını təqdim edirik. Amma ən üzücü məqam ondan ibarətdir ki, əgər Əliyar Ağayev yaxşı oyun idarə eləsə, daha bir mərhələ adlasa, avtomatik orada yer açılır. Azərbaycanlı hakimlər üçün yer açılır və bugün üçün görünən odur ki, əgər bu hakimi Neftçi Qarabağ oyununa təyin edirlərsə, Debleker oyuna baxırsa, avtomatik o deməkdir ki, Ömər Paşayev o yerə namizəddir. Amma bu namizəd hakim bu cür idarə edirsə, özü üçün oturmayan analizlər aparır. Bu oyuna Ömər Paşayev idarə olmamalıdır. Biz sizinlə yox şeyir. Evvə qonaq gəlir, ən əziz qonağın. Və sən o əziz qonağın qabağına yaxşı yeməyi yox, pis yeməyi qoyursan. Bu oyun turun mərkəzi oyunudsa, Azərbaycanın FIFA referlərindən biri bu oyunu idarə eləməli idi. Amma burada bir məqam... Bu oyunda istər istəməz bu qədər müzakirə edirik, danışırıq da, hakimliklə bağlı ki, səhvlər var. Bunun bir cavabı var da, hakim də insandır, istənilən vaxt səhv eləyə bilər. Yox. Və bununla da... Bu normal səhv deyil. Bununla da bizim hər bir hakimlərimizin, nətə deyərlər, sığortalanır. Bu hakimdir, insandır, səhv eləyə bilər, amma Qarabağın üç xalı getdi. Və bu da düzgün bir yanaşma deyil axı. Onda sığorta şirkətlərinin birinə müraciət eləyək və müqavilə bağlansın. O, o da yanaşma lazımdır. Düzgün deyil, amma bir məqamı qeyd edelim. Qısaca, niyə FIFA referlərinə bu oyun verilmədi? Ona görə ki, Blekerə gənc hakimlərlə UEFA-da bu sahəyə cavabdeh olan bir kursları keçir şəxsdir və bizim də Ömər Paşayev, digər bir iki hakimimiz də perspektiv, Sənan bəy dediyiniz kimi vəd edə biləcək hakimlərdəndir ki, FIFA referisi gələcəkdə ola bilər. Və onlarsın da böyük bir şans idi. Qeyd etdiyiniz kimi, Ceyhun Ərzayev də qeyd etdiyi kimi, bu şansdan da peşkar futbolda istər hakimlikdə istifadə etməyi hakim bacarmalıdır. İstər futbolçu olsun, hakim olsun, fərq eləməz. Bu oyunda yaşanan qeyd olunası məqamlar bu qədər. Reklam fasiləsinə ayrılırıq. Fasilədən sonra Qəbələ-Rəvan maçından danışacaq. Hansı ki, bərabərə bitib, eyni zamanda digər oyunlarda yer ayırmağa, şərh etməyə çalışacaq və həmin oyunlarda da epizodlarımız var. Onları birlikdə müzakirə edəcəyik.